Azərbaycana təhlükəli genetik modifikasiya olunmuş qida məhsullarının gətirilməsi mümkün deyil. Yalnız icazə verilən, nəzarət olunan fermentləri özündə daşıyan GMO məhsullarının ölkəyə qeydiyyatı və idxalı mümkündür. Bu fikirlər Milli Məclisdə keçirilən qida təhlükəsizliyi və onun vahid sağlamlıq konsepsiyasında rolu mövzusunda ictimai dinləmədə səsləndirilib. Bildirilib ki, yaxın zamanda Azərbaycanda dəmirlə zənginləşdirilmiş unun satışı da nəzərdə tutulub. Bununla bağlı qanunda zənginləşmə ilə əlaqədar öz əksini tapmış maddə bizim tərəfimizdən hal-hazırda işlənməkdədir və yaxın günlərdə artıq həmin zənginləşmə prosedurası həyata keçiriləcək və bizim anlaşdığımız çörək istehsalı müəssisələrində, un emalı müəssisələrində onun dəmirlə zənginləşməsi prosedurası həyata keçiriləcək və beləliklə də bizim ticarət şəbəkələrində satılan adi unla yanaşı, eyni zamanda dəmirlə zənginləşdirilmiş una da biz rast gələ biləcəyik.